Siz mənim qabağımı kəsirlər. Fəzalı mənim. Biz yerimiz obamıza ha vaxt gedəcəyik, nə vaxt gedəcəyik. 30 yıldır artıq biz buradayıq. Burada qalmaqdan bezmişik. Öz yerimiz obamız, kəndimiz, o buraqlar bizim üçün doğmadır. Ürəyimizin başı tökülür. Biz gitsək orada elə sərhədimizi də özümüz müəyyən edə bilərik. Ermənilər orada nə üçün at oynatmalıdır. Hətta deyir, kəndin azad olması üçün gedək özümüz lap döyüşək, savaşaq, ancaq kəndimiz özümüzə qayıtsın. Bu düşüncəyə deyir, biz yaşayırız. Hər birimiz kənddə qayıtmaq üçün düşüncə biz yaşayırız. Biz tez bir zamanda hökumətdən tələbimiz odur ki, onsuz aşağı əsfərədə bir dənə erməni yoxdur, bağını sayılmə yoxdur, xeyrində yoxdur. Qızıl ağacında demək tamamilə yoxdur. Nə üçün biz qayıtmayaq o kəndə? Səbəb nədir? Mən bilmirəm, bizim bu hökumət nə düşünür? Niyə qayıtmağa imkan vermir? Mən onu deyə bilərəm ki, kəndin hər bir sakini oraya qayıtmaq üçün gecə gündüz onu düşünür. Emrad bəy, bir. Mən aşağı İspara sakiniyəm, orada da doğulmuşam, aşağı İspara da mənimdir, yuxarı İspara da mənimdir. Anam yuxarı İspara aldı, atam da aşağı İspara aldı. Mən o torpaqdan ötürü canımdan da keçməyə hazır olmuşam. Ona görə ki, mən milli orduya, milli müdafiə dəstəsinə girib heç nəsiz varmı, dövlətmi qov, mən o vətəni İmkanım daxilində müdafiə eləmişim. Düzdür, başarmamışım. Torpaqlarımızı alıblar. Amma yenə mən öz kəndimizin, öz ərazimin özümüzə geri qayıtmasını tərəfdarıyam. Və ürəklə istəyərdim ki, biz öz torpaqlarımızı alaq, öz torpaqlarımıza qayıdaq. Bizim o ərazidə Erməni ilə bizim torpaqlar çox girintili, çıxıntılıdır. Yəni, bizim ərazi onların ərazisinə keçib, onların ərazisi bizim əraziyə. Burada kilometr var, metr var, hektar var. Hektarla ölçülsün, çayın o toyu qalsın Erməniyə, çayın bu toyu qalsın bizə. Burada böyük problem də yox. Ona görə də bu, məsələ, qaldı, deyə bilərlər ki, Noyemiryan-Cevan yolu, Noyemiryanın dağ yolu var, oradan gəlsin erməni torpağından da zavod dərəsinə asfalt çəkilsin, o qədər də heç xərci olmayan bir qaya dağıtmır, dağ dağıtmır. Yolun çəkilməsi yüngül xərclə başa gələn bir şeydir. Yollarını çəksin, onlar öz torpağından geçsin, biz öz torpağımızdan. Burada elə bir problem yoxdur. Bizim torpaqları versin, biz də ailəmizi köçürək, heç olmasa 5 il, 3 il ömrümüz qalıb, gedib öz torpağımızda, öz ərazimizdə nəfəs alaq. Mən bunu istəyirəm. Musayev Cahangir Səhlədəroğlu, 1951-ci il təvəllüdlü. Özüm hal-hazırda Qazax şəhərində məskunlaşmışam. Bax, Mərət, mən köçüm, məcburi köçüm sağlamıram. Mən başqa ilə sipədə olurdum, deyəm mənə. Mən başqa riskdə olurdum, müharibə ilə qədər çıxdım, gəldim rayonumuza, müharibə ilə qədər. İşimi, gücümü buraxıb gəlmişəm. Gəldim, burada da baxdım, gördüm, müharibə getmir. Nə sər lazım, müharibə getmir. Ona görə mən incidim, belə də qaldım işsiz. Siz o kəndin sakinisiniz də, yuxarı İspara kəndini. Bu dəqiqə hakimiyyətdən öz kəndinizə qayıtmaq istəyirsinizmi? O torpaqlar, o meşələr, o dağlar yadınıza düşürmü? Mən bunu açıq demək istəyirəm ki, bu bütün nəyisi Qazax rayonu, bütün respublikası. Bizim rayon, bizim olduğumuz yer, rayon yox, olduğumuz yuxarı İspara kəndi, hələ elə bir yer, Azərbaycan respublikası varmı? Azərbaycan respublikası. Orada yoxdur. 3000 hektardan artıq meşə zolağı vardır. Meşə zolağı hası üçün diametri 3 metr. Palı, fıstıq, başqa-başqa ağaçlar, bulaqlar və torpaq sahəsi. Mən deyərdim ki, bizim kəndin torpaq sahəsi, əvvəldən bizim kəndin torpaq sahəsi lap çox idi. Sonra tədrizlə ermənilərə bağışlanındı, bilmədi. Nətər oldu?
çok kabak. Bizim dağlarımız vardı. Ben uşaq idim, dağlarda olmuşam. Bizim dağların torpaq sahəsi ümumi Qazaq rayonunun 10 kəndinin nə qədər torpaq sahəsi var ha? O qədər torpaq sahəsi vardı. Onu az-az və az-az ermənilər o vaxt aldılar. Belə də qaldı. Ondan sonra biz daha çöktük ya, dağlara getmək olmadı ondan sonra. Bu olur 55-56-cı. Mən uşaq idim, hamısı yadımdadır. Bəli. Buna deyim, bağını salim, çay salim. Özünüzü təqdim edin, zəhmət olmasa. İsmail oğlu Mikail, Hüseyin oğlu, 46-cı qatarlı. Özüm də dağarı sahiblənir. Dağarı sahiblən köçürdülər, gavr erməniler gəldi, bizi köçürdü, ölümü oldu kəndi, yandancılar elətdilər. Özüm də hal-hazırda Qazaqda qaçqınlar yanında yaşayıram. Orada evli meşgiliyə qaydım, 5-50 qaydarım hamdur. Kəndinizə qayıtmaq istəyirsiniz, bəli. Çox gözəl. Allah bizim prezidentimizə insaf versin. Bu 7 kəndin qaytarılması müqavilədə ilkin formada olub, ancaq sonra o müqavilədən çıxarılıb. Və xalqın tələbi vacib lazımdır. Hər kəs öz kəndinə qayıtmaq istəyir və bu istəyi reallaşdırmaq prezidentdən asılıdır. Çox sağ olun mübahisə üçün, minnətdarım.